burada şişirtmişsən özünü. Əlində hər düşəni tez ağzına qoyursan. Nə bir bəstir deyirsən, nə də ki bir doyursan. O qədər donlandı ki, axırda küstümürəm. Yeməklərdən könülsüz, əlini üzdümürəm. Qalıb tamamla alaz, o gecəni yatqaz. Bir təhər çıxıladı, istəyinin xətrini səhərə də çəkdi o yeməklərin ətrinə. Xörəklər yuxusuna axışdılar növrünü. Toyuqlar qıpqırmızı, balıqlar bütöv-bütöv. Hərə gəlib irəli təriflədi özünü. Yalnız Murad yumda açmadı, çıxdı bəş-bəş gözünü. Kələm dolması deyildi, sənin üçün bükülmüşəm. Yaxın gəl, vaxt adıma, naxaqdan dadlı dolma, deməyiblər adıma. Yalpaq dolması süzüb, naz da qara gözünü. Tez istədi Murada, yedirtir bir özünü. Dedi sarımsaq qatıq, tökün olar canıma. Ləzzətliyəm, ləzizəm, and olsun vicdanıma. Cicəplov qoşunu çəkib dedi irəli, bir bax, Muradınız bax, geçəncik ağaq balıq, bircə qaşıq ye bizdən, ətirli yeçim yalıq. Mən qoburma plovam, mən də çoban naşıyam, çox təli söyləməyə, düzdür biraz naşıyam. Bax, lobyalı aşam da, hamıya sirdaşam mən, mən döşəmə plovam, ətlə doludur yuvam, diyanı yazıq azdır, qoy önəsin düşbərək. Çəkməsin yaxasını, qoyan bu yana hərə, yox, xəncər deyəcəkdir. Sonra sinif altını da bir sağ ol deyəcəkdir. Hey, çəkinin görüm, gör nə də atmışam ya, mən bilirəm Muradım köylü istəyir qoymaq. Gəlməyin, görün necə yatıb sarmış olmuşum, oyanan kimi yeyərmizlə bir necə xəşək. Sonra gəldi əriştə, darayıb dillərini, oxşadı nəvazişdə, Muradın əllərini. Söylədi, bax dadırma, naxaqdan dandırmanı deyilməyib adıma. Dullayıb dişini, kebab çizdi hüduma, əvvəl Murad istədi, durub bir ona cuma, küsdüyünün yadına, salıb çəkdi özünü, çətinliklə ayırdı kebablardan gözünü. Gəldi ətirli dadımı, tikəl, ləxan kebab, hamının ləzzəti ilə yandırıb yoxan kebab. Qabırğan kebabı tez öydü öz qamətini, balıq kebab batırdı narşəraba ətini. Nə etdilər, yemədi. Murad tək bircə tikə, ciyər kebabı dedi, özünü çəkə-çəkə. Özündən küsəcəyim, birazdan buralarda görünməyəcəyizim. Bozma səsib boyuna, noxuddan boyunbağı. Dedi qatar, yarışdır, ədanı qaş qabağı. Səhərdən ot istəyəm, yumu yumuşaqam, pişmişəm. Dadımdakı əvadır, lop elə bir pişmişəm. Yox, dedi Murad, bilin, küsmişəm bir dəfəni. Nə firini yeyəcəyəm, nə pisincanın nədir. Yemişlər bir-birinə, qaldılar baxa-baxa, yıxdı ətəklərini, getdilər başla yuxan. Sonra qaçı qalanlar boşaltdılar otağı, otağda qaldı Murad. Bir dana yatağı, Murad döndü o yana, Murad döndü bu yana, söylədi özür. Çox açmışam ayana, bəlkə bu yeməklərin biraz daha tadını. Birdən yuxu dönür. Gəldi onun səsində. Hara getdi kebablar, düşbərlər, butablar? Dadın ləzzətli aşlar, içdi-içdi qanlaşlar. Ağladı azadı, qalmadı bir əlazı. Yaman mümkündü Murad, səsə gəldi nənəsi. Dedi, çox yemək olmaz, nənənin bir dənəsi. Yedik də kökəlirsən, güclə gəlir nəfərsin, toplanmağa düşməyə. Qalmayıbdır həvəsin. Baxdı Murad o günə nənəsinin sözünə. Daim əli hər dəyəni gözünə. Mən sonda sizə bir dənə öz şeirimi də oxuyum. Özüm oxuyum. Daha doğrusu şeirimi özüm oxuyum. Vətəndən uca. Bilmur yağışlar yağır çır çır çır, yağışdan içib lalələr açır.
nəğmə söyləyir yenə navalça. Ça-ça-ça, ça-ça-ça, dünyada nə var vətənindən uca? Kəpənəklərin qanadı zərif, küləyi ilıq, mehriban, xəfif, dalğalar salır sahilə naxış, ayaqlar altında xəzəl xış-xış-xış, günəşlər içib çəmən duyunca, dünyada nə var vətəndən uca? Şey parıldayır budaqda par-par, qıp-qırmızıdır baxçalarda nar, qaran quşlarla gələr ilk bahar, cücərər zəmin, boy verər yonca, dünyada nə var vətəndən uca? Damlarda təbir çalar doğular, tap-tap-tap-tap-tap salar doğular, yağar küçələr yollar boyunca, yağar ağ nohul göydən doyunca, dünyada nə var vətəndən uca? Göy quşağından mavi zər axar, şəkər onu boynuna taxar, günəş odluşar, yandırar, yaxar, ay gülümsəyər gecə olunca, deyər nə var ki vətəndən uca? Deyər nə var ki vətəndən uca? Öz qədər.